Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Türkan Vəlizadənin şəxsi həyatı barədə bildirəcəyimiz bu faktı çoxlarınız ilk dəfə eşidəcəksiniz. Milli Az titulaza istinadən xəbər verir ki, hazırda məşhurluğunun zirvəsində olan Türkan'ın övladı olduğu üzə çıxıb. Bu zamana kimi şəxsi həyatı ilə bağlı məsələləri heç vaxt dilə gətirməyən Türkan'ın qız övladına keçirdiyi doğum günündən sonra sosial şəbəkələrdə yayılan kadrlardan onun bir dəfə aləli olub ayrıldığı məlum olub. Bu da ifaçının qızı ilə doğum günündən kövrək anları.